Azərbaycan hakimiyyətinin avtoritar rejimi daha da möhkəmləndirmək istiqamətində apardığı fəaliyyətə seçkilərdə iştirak yolu ilə daha effektiv müqavimət göstərmək olar, nəinki boykot yolu ilə. 2020-ci ilin 9 fevralında Azərbaycanda keçiriləcək növbədən kənar parlament seçkiləri cəmiyyətdə aktiv müzakirə olunur. Bir sıra siyasi partilər artıq bu seçkilərdə iştirak edəcəklərini bəyan ediblər. Bu partilərdən biri də Müsavat Partiyasıdır. Müsavat Partiyasının sədri Arif Acılı qeyd edir ki, hazırki durumda hakimiyyət müxalifətinin bu seçkilərdə iştirakını istəmir. Bu məsələlər ətrafında müzakirələr getdi. Yəqin izləmişsinizsə, Müsavat Partiyasının həm icra strukturlarında, həm divanında, həm məclisində məsələ müzakirə olundu. Eyni zamanda biz məsələləri həm də Azərbaycanda olan digər siyasi partiyalarla, ictimai təşkilatlarla müzakirə etdik. Müzakirələrin nəticəsində belə bir qənaətə gəldik ki, indiki şəraitdə Azərbaycan hakimiyyətinin avtoritar rejimi daha da möhkəmləndirmək istiqamətində apardığı fəaliyyətə seçkilərdə iştirak yolu ilə daha effektiv müqavimət göstərmək olar, nəinki boykot yolu ilə. Əslində, seçkilərin boykot edilməsi də bir yoldur, bu da bir üsuldur. Yəni, seçkiləri boykot edənlərin də argumentləri əsasən düzdür. Seçkilərdə iştirak edənlərin də argumentləri əsasən düzdür. Sadəcə olaraq, indiki şəraitdə elə bir vəziyyət yaranıb ki, beynəlxalq birlik də Azərbaycanda olan siyasi vəziyyətə xüsusi diqqət yetirmir və xeyli dərəcədə biganədir. Diqqət edin, Azərbaycanda növbədən kənar seçkilər elan olunub və çox ciddi qərarlar qəbul olunub, ancaq beynəlxalq birlikdən bu məsələyə hər hansı bir reaksiya yoxdur. Azərbaycanda olan diplomatik korpusdan bu məsələlərə reaksiya yoxdur. Halbuki, məsələn, Avropa Şurası borcludur ki, məsələlərə münasibət bildirsin. ATƏT borcludur ki, məsələlərə münasibət bildirsin. Çünki Azərbaycan bu beynəlxalq qurumlar qarşısında ölkədə demokratik dəyişikliklər edəcəyi barədə öhdəlik götürüb və demokratiya heç bir dövlətin, heç bir xalqın daxili işi deyil. Eyni zamanda İlham Əliyevin son çıxışlarından da görünür ki, Azərbaycan hakimiyyətinin bir legitimlik problemi yoxdur. Əgər dövlət başçısı açıq şəkildə bəyan edirsə ki, Azərbaycan avrointeqrasiya yolunu seçməyəcək, bu yolla getməyəcək. Əgər dövlət başçısı birbaşa elan edirsə ki, biz qərb ənənələrini, orada olan deməli idarə üsulunu, idarəçilik sistemini qəbul etməyəcəyik. Bu sistem elə demokratik sistemdir. Təbii ki, məhz demokratik seçkiləri, cəmiyyətin şəffaflığını, azad bazar iqtisadiyyatını nəzərdə tutmadan bütövlükdə Avropaya qarşı, Avropada olan üsul idarəyə qarşı kampaniya aparırsa, deməli, hakimiyyət bu məsələlərdən, yəni ölkədə seçkilərin saxtalaşdırılması ilə əlaqədar müxalifət qüvvələrinin, oponentlərin seçkilərdə iştirak etməməsi ilə əlaqədar bir problemi yoxdur. Əksinə, belə görünür ki, hakimiyyət müxalifət qüvvələrinin seçkilərdə iştirakında maraqlı deyil. İştirak etməməsini istəyir ki, sakitcə, deyək ki, necə ki, prezident hakimiyyətinin ömrünü belə bir əməliyyatla 7 il uzatdı, elə parlamentin ömrünü də belə bir sakit bir əməliyyatla 5 il uzatmaq istəyir. Ona görə biz hesab etdik ki, indiki siyasi şəraitdə hakimiyyətin bu planlarına seçkidə iştirak vasitəsilə müqavimət göstərmək daha effektiv olar. Seçkilərdə iştirakımızın səbəbi budur. Biz Azərbaycanda hüquqi dövlətin, demokratik cəmiyyətin qurulması uğrunda mübarizə aparırıq. Seçkilərdə iştirakımız da bu mübarizənin tərkib hissəsidir. Ali Bey, bu seçki proseslərində hər hansı bir yeni yaranacaq bloklarla və yaxud digər partiyalarla əməkdaşlıq etməyi düşünürsünüz? Seçkilərdə iştirak edən siyasi qüvvələrdə ilkin məsləhətləşmələrimiz olub. Yəni, bizim bu məsələlərlə əlaqədar konsepsiyamız belədir ki, ilkin mərhələdə, yəni namizədlərin irəli sürülməsi və qeydə alınması mərhələsində hər bir siyasi partiya öz resurslarını ortaya qoysun, seçki dairələrindən öz namizədlərini irəli sürsün. Hətta ola bilər ki, bir partiyadan, eyni dairədən bir neçə namizəd irəli sürülsün. Çünki Azərbaycanda alternativ qaydalarla namizədlərin qeydə alınması proseduru ləğv olunub. Əvvəllər bilirsiniz, nə qədərsə depozit qoymaqla namizəd kimi qeydə alınmaq mümkün idi. Ancaq bu qayda da sonradan ləğv olunub. Yəni, hakimiyyət bir qayda olaraq seçki kampaniyasının elə ilk mərhələsində, namizədlərin qeydə alınması mərhələsində törətdiyi qanun pozuntuları və saxtakarlıqlarla seçkilərin nəticələrini həll etmək istəyir. Yəni, bu əsas dövrlərdən biri məhz
yanvar ayının 10-una qədər olan imza toplanma və namizədlərin qeydə alınması dövrü olacaq. Namizədlər qeydə alındıqdan sonra isə biz seçki dairələri üzrə digər siyasi qüvvələrlə müzakirələr apara bilərik. Elə müzakirələr aparacağıq və bu barədə də müxtəlif ictimai təşkilat rəhbərləri ilə, siyasi təşkilat rəhbərləri ilə ilkin müzakirələrimiz olub və bu təklif kifayət qədər məntiqli bir təklif kimi qəbul olunub. Yəni bu mərhələdə namizədlər irəli sürüləcək və müxalifət çalışmalıdır ki, mümkün qədər daha çox seçki dairəsindən namizədlərinin qeydə alınmasına nail olsun. Ötən əsrin sonlarında, 90-cı illərin əvvəllərində də Azərbaycanda hüquqi dövlət demokratik cəmiyyət yaratmaq üçün ciddi bir cəhd olundu. Açıq cəmiyyət yaratmaq üçün ciddi bir cəhd olundu. Ölkədə pluralist bir şərait yarandı, çoxpartiyalı sistem yarandı. Mətbuat azadlığı, ifadə azadlığı, söz azadlığı, sərbəst toplaşma azadlığı yarandı. Yəni bu da Azərbaycan xalqının əksəriyyətinin yaddaşındadır. Ona görə Azərbaycanda demokratik cəmiyyət qurulması yolunda əsas əngəl Azərbaycan hakimiyyətidir. Yəni seçkilərin nəticələrindən asılı olmayaraq biz bu mübarizəni yenə davam etdirməliyik. Yəni bu mübarizə uğur qazanana dək biz mübarizəni davam etdirməliyik. Fədakarlığı daha da artırmalıyıq. Yəni fədakarlığı artırmadan deyək ki, inqilab arzusunu yalnız televiziya vasitəsilə inqilabı izləmək kimi qavramaqla ölkədə hər hansı bir inqilabi dəyişikliklər, inqilabi islahatlar olmayacaq. Cəmiyyət öz hüquqları uğrunda, öz haqları uğrunda mübarizədə daha fədakar olmalıdır. Siyasi partiyaların vəzifəsi də cəmiyyəti təşkil etmək, istiqamətləndirmək, bu mütərəqqi ideyaları, cəmiyyət üçün vacib olan ideyaları, fikirləri daim təbliğ etməkdir və biz bu seçki kampaniyasının verdiyi imkanlardan maksimum dərəcədə yararlanaraq, faydalanaraq bu fikirlərimizi cəmiyyətə çatdırmağa çalışacağıq. Demokratik Qüvvələr Milli Şurası növbədən kənar parlament seçkilərini boykot etdiklərini açıqlayıb. Müsavat Partiyasının sədri Arif Azra bildirir ki, Müsavat Partiyasının daxilində də boykotun tərəfdarları var. Lakin partiya olaraq seçkilərə gedəcəklər. Arif Azra istənilən siyasi təşkilatın qərarlarına hörmətlə yanaşdıqlarını da qeyd edib. İstərdim ki, Azərbaycanda olan ciddi siyasi qüvvələr, İctimai təşkilatlar, elə siyasi fəallar, gənclər təşkilatları hamı vahid qərar qəbul etsin. Ya hamımız seçkilərdə iştirak etmək barədə qərar qəbul edək, ya hamımız seçkiləri boykot etmək barədə qərar qəbul edək. Yəni mənim seçkilərə ilkin yanaşmam, ilkin konsepsiyam bundan ibarət idi. Müsavat Partiyasının özündə seçkilərin boykot olunması təklifi ilə çıxış eləyən xeyli ciddi siyasətçilər var. Məclis üzvlərinin bir qismi seçkilərdə iştirak etməməyən seçkiləri boykot tərəfdarı olduqları barədə çıxış etdilər. Mən bilirəm ki, elə Milli Şurada da seçkilərdə iştirak etməyin tərəfdarı olan adamların olması istisna deyil. Yəni bu baxımdan seçkilərdə iştirak etmək və ya seçkiləri boykot etmək öz özlüyündə hər hansı bir düzgün və ya yanlış qərarın olması anlamına gəlmir. Hər siyasi təşkilatın öz taktikası var. Biz hesab etdik ki, indiki şəraitdə avtoritar rejimin möhkəmlənməsinə seçkilərdə iştirak vasitəsilə müqavimət göstərmək daha səmərəli siyasi yoldur. Milli Şura isə başqa bir yol tutdu. Onlar hesab etdilər ki, indiki şəraitdə seçkiləri boykot etmək yolu ilə hakimiyyətin ölkədə avtoritar rejimi möhkəmləndirmək istiqamətində apardığı siyasətə daha səmərəli müqavimət göstərmək olar. Yəni bu baxımdan mən onların qərarına hörmətlə yanaşıram və istisna deyil ki, seçki kampaniyasının hansısa mərhələsində Müsavat Partiyası da oxşar qərar qəbul etsin.